Məni çoxunuz şair kimi tanıyırsınız. Bəziləriniz isə yalnız faciəli ölümümə görə xatırlayırsınız. Amma mən istəyirəm ki, əvvəlcə niyə yaşadığımı biləsiniz. Mən İmadəddin Nəsimiyəm. Təxminən 1369-cu ildə dünyaya göz açmışam. Aradan 6 əsrdən çox keçsə də, sözlərim hələ də yaşayır. İnsanlar bugün də mənim harda doğulduğum barədə razılığa gələ bilmirlər. Kimisi Şamaxı deyir, kimisi Təbriz, Bağdad, Şiraz və ya Diyarbəkir. Amma mənə elə gəlir ki, insanı doğulduğu şəhər yox, geridə qoyduğu fikir və sözlər yaşadır. Uşaqlığım elmə olan böyük maraqla keçdi. Məntiq, riyaziyyat, astronomiya və dinlərin tarixini öyrəndim. Qədim Yunan filosoflarını oxudum. İbn Sina'dan, Nizamidən və dövrümün böyük alimlərindən öyrənməyə çalışdım. Mən həmişə inanırdım ki, insan nə qədər çox öyrənirsə, bir o qədər anlayır ki, hələ bilmədiyi nə qədər çox şey var. Sonra həyatım dəyişdi. Mən böyük mütəfəkkir Fəzlullah Nəimi ilə tanış oldum və onun düşüncələri mənə yeni bir dünya açdı. Mən onun şagirdi oldum, səfərlərində yol yoldaşı oldum və hətta ailəsinin bir parçasına çevrildim. Nəimi mənə insanın daxilində gizlənən böyük dəyəri göstərdi. Mən inanmağa başladım ki, həqiqət bəzən insanın öz içində gizlənir. Amma bu düşüncələr hər kəsin xoşuna gəlmirdi. Hakimiyyət həmişə azad düşüncədən qorxmuşdu. Təzyiqlər başladı. Doğma yurdumu tərk etməyə məcbur oldum. İraqı, Anadolunu və Suriyanı dolaşdım. Mən insanı ucaldan şeirlər yazırdım. Ağlı, azad düşüncəni və həqiqəti axtarmağın əhəmiyyətini tərənnüm eləyirdim. Mən yazırdım ki, insan özünü tanımadan həqiqəti tanıya bilməz. Çünki ən böyük səyahət insanın öz daxilinə etdiyi səyahətdir. Mən yazırdım ki, sevgi insanı kamilləşdirir, qorxu isə onu zəncirləyir. Azad düşüncə qorxunun ən böyük düşmənidir. Bu sözlərim çoxlarının qəlbinə yol tapsa da, bəzilərini qorxutdu. Mənə susmağı tövsiyə etdilər. Mən susmadım. Bilirdim ki, bunun ağır nəticələri olacaq. Amma həqiqət rahatlıqdan daha qiymətli idi. Hələbdə məni mühakimə etdilər. Mənə ölüm hökmü verdilər və ən ağır cəzalardan birini tətbiq etdilər. Onlar elə bilirdilər ki, bədənimi məhv etməklə fikirlərimi də yox edə biləcəklər. Amma yanılırdılar. Çünki insan ölə bilər. Amma həqiqət uğrunda deyilmiş sözlər əsrlər boyu yaşamağa davam edir. Bugün 600 ildən çox vaxt keçdikdən sonra belə, siz hələ də mənim şeirlərimi oxuyur və adımı xatırlayırsınız. Bəlkə də insanın həqiqi ömrü yaşadığı illərlə yox, qəlblərdə yaşadığı müddətlə ölçülür. Əgər bugün mənim səsimi dinləyirsinizsə, sizdən yalnız bir istəyim var. Hazır cavablara kör-körənə inanmayın. Oxuyun, düşünün və sual verməkdən heç vaxt qorxmayın. Çünki insanı həqiqətən azad edən nə var dövlətdir, nə də hakimiyyət. Onu azad edən düşüncəsidir. Mən İmadəddin Nəsimiyəm. Bədənim torpağa qovuşdu. Amma söz heç vaxt ölmədi.